yaxşıdır, insan tınlan əzar vətən yaxşıdır. Şair sorma vətənə də yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Torpaqlarımızın azad olunması uğrunda gedən döyüşlərdə vətənin mərd oğulları şücaət göstərib. Bəzi əskər və zabitlərimiz vətən uğrunda şəhid olub. Qarabağın azad edilməsi uğrunda öz canlarını fəda ediblər. Bu igidlərimizdən biri də Bərdə rayon sakini Xudayar Yusifzadədir. O, Qubadlı uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Qeyd edək ki, şəhid əskərimiz şəhadətindən öncə işğaldan azad edilən torpaqlarda vətən nəğməsi səsləndirərək video görüntüyü almışdı. İnsan çınlan əzar vətən yaxşıdır, şair sorma vətənə də yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Şair sorma nədə vətən yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü.